belə bir şirniyyat baram ki, yumru, şəkər şirnisi az olan şirniyyat. Bunları yağda qızardacam, sonra da şərbətə atacam. Şərbətdə tez qalandan sonra şərbətli şirniyyat olacaq. Belə iki tərəfini də yağda qızardıram. O suda qızarmışdır, yağda təzədən isti hala gəlsinlər, sonra şərbət atacam. Soyuq şərbət atdım. Qarışdıracam iki tərəfini də yaxşı. Çəkisin canına şərbəti. Darçın tökdükdən sonra üzərinə kimçi əlavə edirəm.